Paytaxtın Nizami rayonunda narkotiklərin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirilib. Saxlanılan şəxsdən 6 kilogramdan artıq heroin, marifana və metamfetamin götürülüb. Polis şöbəsində şəxsi axtarış zamanı tutulan Natiq Kazımovun üzərindən 90 gram metamfetamin tapılıb. Daha sonra Natiq Kazımovun idarə etdiyi avtomobilə baxış keçirilib. Bu zaman maşında 2 kilogramdan artıq heroin, 4 kilogram 190 gram marifana və narkotiklərin satışında istifadə etdiyi qeyd dəftərçəsi aşkar edilib. Bunlar nədir? Yalan defteri. Ne defteri? Ne için değil? Siyahıdır. Ne siyahsı da? Zakat gelediğim o. Zakat gelediğim o. Burada geliyordu. Sadece evet. Gösteriyorsunuz. Geliyordu. Natiq Kazımov ifadəsində deyib ki, tapılan narkotik vasitələri tanımadığı İran vətəndaşından online yolla elde edib. Paytaxta satmaq məqsədiyle üzərində gəzdirilmiş. Narkotiklərlə bağlı daha bir əməliyyat Binəqədi qəsəbəsində keçirilib. Tutulan narkoşəbəkə üzvü Əflatun Nəsrullayevin üzərindən külli miqdarda heroin və metamfetamin aşkar olunaraq götürülüb. Faktlarla bağlı araşdırmalar davam etdirilib.